Bəli, təqdimdəki üç qara gündən biridir 20 yanvar. Adına qanlı yanvar, qara yanvar deyirik. Ümumxalq olaraq hüzünlə qeyd edirik. Amma 20 yanvar həm də Azərbaycan xalqının əzminin, iradəsinin mətnliliyinin bir daha öz təsdiqini tapdığı gündür. 1990-cı ilin bu günü Bakı səhərini qanlandırdı. Azərbaycanda kommunist rejimini hakimiyyətdə saxlamaq, milli oyanışı boğmaq məqsədiylə Bakı yeridilən Sovet ordusu gecəylən Əliyevlən xalqa divan tutmuşdu. Dinc sakinlər qaddarlıqla qətliə yetirilmişdi. Küçələr qan gölünə çevrilmişdi. Hər tərəfdə azadlığın ilk qurbanlarının meyitləri, Sovet tanklarının əzdiyi maşınlar, gülləbوران edilən binalar Bu misti görünməmiş vəhşiliyin törədilməsinin əsas məqsədi Azərbaycanda xalq hərəkətinə zərbə vurmaq, mövcud olan rejimin dağılmasına yol verməmək və istiqlaliyyət uğrunda mübarizə aparan qüvvələri məhfələmək idi. Lakin zaman göstərdi ki, bu məqsədlərin heç birinə nail olunmadı. 20 yanvar faciəsini törədənlər Azərbaycan xalqının əzmini qıra bilmədilər. 20 yanvar xalqımız üçün hüzün günüdür. Eyni zamanda xalqımızın qəhrəmanlıq günüdür. Milli azadlıq hərəkətinin Nəcisə olaraq həmin il əli yallın xalqımız, xalqımızın qəhrəman övladları sovet tanklarının, slavi silahlarının qarşısına çıxdı və öz azadlıq istəyini bildirdi. Eyni zamanda mən bildirmək istəyirəm ki, həmin il Azərbaycan xalqı dünyanın ən mübariz xalqı kimi tarixə düşdü. Həmin dövr ağır bir dövrü idi. Azərbaycan rəhbərlərinin səbatsız İşi, işi düzgün qura bilməməsi, xalqla əlaqən düzgün qurmaması kətip belə bir krizis hadisəsinə çıxartdı. Həmin dövr bilirsiniz ki, Qarabağda ermənlər baş alıb gedirlər, at oynadırlar. Azərbaycan torpaqlarına iddia edirlər. Həmin dövrdə məxs xalqın böyük oğlu Heydər Əliyevin olmamasından istifadə edən erməni şovinisləri həmin hadisələrin törətməsindən nail olurlar. Və Sovet rəhbərliyi Azərbaycan xalqının üstünə tanklı, silahlı qoşun göndərdi. Və məhz bunun nəticəsində də Azərbaycan xalqı ayğa qalxdı, öz azadlığını əldə etdi və SSR-nin də süqutu elə 20 yanvardan başladı. 20 yanvar hadisələri göstənlərin əksinə olaraq Azərbaycanda müstəqillik hərəkatını sürətləndirdi, xalqı daha sıx birləşdirdi. Bütün Bakı əhalisi fəcəinin səhəri bir-araya gələrək vətən yolunda canını fəda eləyib ən uca zirvəyə yüksələnləri elə şəhərin uca hissəsində də torpağa tapşırdı. Onlar Şəhidlər xiyabanının ilk sakinləri oldular. Bu gün vətənin bütün şəhidlərinin ruhu şaddı. Çünki biz xalq olaraq, ölkə olaraq onların uğrunda canlarından keçdikləri amala çatmışıq. Bu gün Azərbaycan azad, müstəqil, qüdrətli bir dövlətdir. Şanlı ordumuzun şücaəti ilə itirilmiş torpaqlarımız geri qaytarılıb. Azərbaycan daha güclü, daha qüdrətli dövlət olmaq yolunda inamdan irəliləyir. Vəfa Şayırova bu gün üçün